Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Putin Rusiya Federasiyasına əsker cəsədlərinin gətirilməsinə qadağan edib. Konkret az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirinin müşaviri Anton Gerishenko deyib. Gerishenko hadisə şahidlərinin məlumatlarına istinad edərək bildirib ki, Kırımla inzibati sərhədi yerləşən Çaplinkada dünən martın 9-da Xerson və Nikolayevşina bölgələrində öldürülən 50-yə yaxın Rus əskərinin cəsədi çuxura atılıb və bugün səhər saatlarında yandırılıb. Yerli sakinlər ölənlərin niyə belə edildiyini soruşduqda onlara cəsədlərin Rusiya Federasiyasına göndərilməsinə qadağa qoyulduğunu bildiriblər. Rus əskər analarının oğullarının məzarına gedəcək yerləri olmayacaq deyə Gerishenko qeyd edib. Bundan əvvəl məlum olub ki, Rusiya Federasiyası Müdafiə Nazirliyi Ukraynada həlak olan əskərlərinin cəsədlərinin məhv edilməsi barədə göstəriş verib. Rusiya Federasiyası Müdafiə Nazirinin müavini Aleksey Krivorçukun imzaladığı 26 fevral tarixli müvafiq sənədi Sevir əməliyyat komandanlığı dərc edib. Onlara cəsədləri Rusiyaya gətirmək qadağan edilib. Rusiya ölən əskərlərin cəsədlərini məhv etməklə cinayətlərinin izini öz vətəndaşlarından gizlətməyə davam edir. Hərbçilərin meyidlərini çıxarmamaq üçün artıq adi çuxurlarda yandırmağa başlayıblar.